Bu gün universitetler Azərbaycan gəncinə təhsil vermir, şəxsiyyət kimi formalaşdırmır, onu qul kimi formalaşdırır, onu troll komandasına qoşur, onu hansısa məzarlığa kütləvi şəkildə ziyarət aparır, onu hansısa tədbirə kütləvi şəkildə aparır. Sabah bu ölkədə bu necə bir vətəndaş olacaq? Azərbaycanda siyasi fəaliyyətdən görə universitetə sıxışdırılan və bunun üçün də universitetdən qovulan tələbələr xarici ölkələrdə oxumağa göndəriləcək. Layihənin təşkilatçısı D18 hərəkatının başqanı Ruslan İzzətli layihə barədə Kanal 13-ə məlumat verib. O bildirib ki, Azərbaycanda tələbələrin sosial durumu həddindən artıq pis vəziyyətdədir. Eyni zamanda Ruslan İzzətli bildirib ki, Azərbaycanda tələbələr troll kimi formalaşdırılır. Ölkədə 150 mindən çox tələbə var. Və bu tələbələr müxtəlif zamanlarda, müxtəlif dönəmlərdə siyasi fikirlərinə görə, fərqli düşündüklərinə görə universitetlər tərəfindən təzyiqə məruz qalıblar. Bir çoxları universitetdən qovulub, bir çoxları təzyiq nəticəsində susublar. Biz isə düşünürük ki, ölkənin gələcəyi gənclərdir və ölkənin gələcəyi təhsildədir. Əgər bugün universitetlər də tələbə bir şəxsiyyət kimi formalaşa bilmirsə, azad fikrini ifadə edə bilmirsə, deməli bizim gələcəyimiz sual altındadır. D18 hərəkəti olaraq cəmiyyətə, tələbələrə müraciət elədik və bildirdik ki, əgər sizin fərqli düşündüyünüzə görə, siyasi baxışlarınıza görə universitetlərə təzyiq olacaqsa, hərəkatın hüquqşünasları və cəmiyyətdə prinsipial vəkillər vasitəsilə biz axıra qədər sizin yanınızda olacağıq və sizin həmin universitetdə təzyiqlərin qarşısını almağa çalışacağıq. Universitetdən qovulmuşsunuzsa, məhkəmə vasitəsilə digər hüquqi prosedurlarla sizin universitetdə bərpa olunmağınıza çalışacağıq. Yox, əgər avtoritar rejim sizin universitetdən qovmaqla digər tələbələrə bir gözdağı vermək istəyirsə, o zaman biz sizin xaricdə təhsil almanıza səbəbkar olacağıq və kömək edəcəyik. Məqsəd tələbənin susması, tələbənin qorxu mühitində yaşanması üçün heç bir əsas və səbəb olmamalıdır. Müraciətimiz buna görə idi. Təxminən 10 gün əvvəldə bir kiçik araşdırma elədim. Deməli 7 dövlət universiteti mətbuat xidmətinin açıqlamasına baxdım. Bakı Dövlət Universiteti, Dillər Universiteti, İqtisad Universiteti, Memarlıq və İnşaat, Texniki Universitet, bu kimi universitetlərin və Dillər Universitetləri daxil idi. Təxminən 7 universitet idi və bu il universitetə qəbul olub və qeyddən keçməyən tələbələr var idi. Ən çox Bakı Dövlətdə idi, təbii ki, tələbə sayına görə. Toplam 7 universitetin mən qeydiyyatdan keçməyən tələbələr hesabladım, 327 gənc elədi. 327 gəncin təbii ki, böyük əksəriyyəti sosial problemlərə görə universitetə gəlib oxuya bilmir. Çünki o düşünür ki, mən təhsil haqqımı ödəyim, mən Bakıda yaşamaq üçün kirə haqqı ödəyim, yoxsa nəqliyyat və ya qidalanma haqqını ödəyim və dərs vəsaiti yoxdur, o öz hesabına internetdən və digər yerlərdən dərs vəsaiti almalıdır. Və bugün tələbə bu ağır durumdadır. Universitetdə bizdə müraciət olanlar var, təzyiq olan gənclər var, bizim üzvlərimizdə var təzyiq. Dekan vasitəsilə, həmkarlar ittifaqı vasitəsilə, prorektor vasitəsilə təzyiq olur. Hə, bizim üzvlər siyasiləşmiş üzvlərdir və dik duruşu var. Amma elə gənc var ki, heç siyasi fikir söyləmir. Universitetdə hansısa bir problemləri qabardır, həmin an təzyiqə məruz qalır. Biz onların yanındayıq. Bizim müraciətimiz budur. Siyasi təzyiqə məruz qalacaqsa biz yanınızdayıq. Amma bugün millərlə tələbə var. Onlar təhsil ala bilmirsə, universitetə gəlib davam edə bilmirsə təhsil haqqına görə biz onlara yardım edə bilmirik. Çox təəssüf ki. Hə, biz çalışırıq ki, o təhsil haqqının azaldılması üçün kampaniya başlayaq. Və bu yöndə də tələbələrin özünün aktivliyi və dəstəyi çox önəmlidir. Tələbələrlə biz əl-ələ verəcəksə, bu ölkədə həll edilməyən problem qalmayacaq. Təbii ki, mən sadaladığım bu problemlərin olduğu üçün tələbə azad deyil. Çünki fikirləşir ki, ondan öncə hansısa bir tələbə etiraz elədiyinə görə universitetdən qovulur və onun hüquqlarını kimsə müdafiə edə bilməyib. Və o Bakıya gələndə oxumaq onun özü üçün bir xəyallar olur, onun ailəsinin onun üçün bir xəyallar olur, onun dostlarının, yaxınlarının o tələbə üçün bir xəyallar olur. O gəlir və bir gün ölkədə universitetdə nələrinsə doğru demədiyin, olmadığını deyir və nəticədə nə baş verir? Həmkarlar İttifaqı, Gənclər Birliyi, dekanlıq, kafedra, prorektor, bütün hamısı düşür o tələbənin üzərinə. Və tələbə bu ordu ilə tək vuruşur. Biz isə deyirik ki, bu ordu ilə sən tək vuruşmayacaqsan. Biz sənin yanında olacağıq, peşəkar hüquqşünaslarla, peşəkar ekspertlərlə yanında olacağıq və ölkə qanunvericiliyinin, beynəlxalq hüququn bizə verdiyi hüquqlardan istifadə edib səni müdafiə edəcəyik. Yox, avtoritar rejim çalışacaq ki, digər örnəkləri yenə tətbiq etsin, sənə məsələn Bakı dövlətdən qovsun, 17 min tələbəyə göstərsin ki, bax bu qovuldu haqqı dediyinə görə, sən də danışacaqsan, qovulacaqsan, biz həmin tələbənin xaricdə oxudacağıq. Və örnək yaradacaq. Və məqsəd nədir? Tələbə şəxsiyyət kimi formalaşmalıdır. Bugün 18-19 yaşında bir gənc həyata addım atır. Bugün o bir təhsil mərkəzində riyakarlıq görürsə, rüşvət görürsə, haqsızlıq görürsə, bir cür düşünüb başqa cür danışmağı görürsə, o necə şəxsiyyət ola bilər?
Bu gün universitetler Azərbaycan gəncinə təhsil vermir, şəxsə kimi formalaşdırmır, onu qul kimi formalaşdırır, onu troll komandasına qoşur, onu hansısa məzarlığa kütləvi şəkildə ziyarətə aparır, onu hansısa tədbirə kütləvi şəkildə aparır. Sabah bu ölkədə bu necə bir vətəndaş olacaq? Bu ölkə azad həyata addım atanda bu ölkədə haqları pozuldu və qorxu içində yaşadı. Biz çalışırız ki, şəxsiyyət kimi formalaşsın. Fərqi yoxdur hansı partiyanın üzvüdür. Heç partiyanın üzvü olmasın, müstəqil olsun. Amma onun şəxsiyyət kimi formalaşmasından yardımcı ola. Bunun yardımcı olmaq üçün ona sahib çıxmalıyıq. Biz ona sahib çıxmasaq, o qədər bürokratiyayla, o qədər güclə o tək başına vuruşa bilməyəcək. Çünki hər bir tələbədə o özgüvən yoxdur, o cəsarət yoxdur. Biz o cəsarəti tələbələrimizə aşılamalıyıq. Çünki ölkənin gələcəyi o gənclərdədir.